Noyabrın 2-sinə keçən gecə paytaxtın Nizami rayonu ərazisində Mercedes markalı avtomobildən pul oğurlanması barədə 25-ci polis şöbəsinə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin verilən məlumata görə dərhal polis əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Qaraqarayev prospektində avtomobildən şüşəni sındırmaq yolu ilə 3645 manatın oğurlandığı müəyyən edilib. Nizami rayon polis idarəsi 25-ci polis şöbəsi və Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən əcnəbi vətəndaş əvvəllər məhkum olunmuş M. Əhmədov Şıxlı keçid məntəqəsində saxlanılıb.